Zuzma! Chytáte! Zuzma! Karşı etirazımızı bildirmek için toplaşmıştık. Ama plakatı kaldıran kimi, yani polis dağıttı aksiyanı. Hatta plakatlarımızı kaldırmaya bile izin vermediler. Bazı iştirakçılara karşı zorakılık törədildi. Onları itelediler ve hara apardılar, hala məlum değil. Yani bundan sonra onları aktaracak, görev uşaqları hara aparırlar. Tələbiniz neydi? Bizim tələbimiz həm dövlətin İstanbul Konvensiyasını qəbul edib ratifikasiya eləməkdi, həm də ki, qadın qətillərini normal araşdırma aparılmasıydı. Amma ki, bizə tələblərimizi səsləndirməyə imkan vermədilər, dağıtdılar, sərbəst toplaşmaq azadlığımızı pozdular. Şiddətlə, susma, şiddətlə, susma, şiddətlə.